Məhkəmə hazırlıq iclası açıq elan olunub. Baxılır, Xaçatıryan Vaqif Çerkezin nəzəri tutulan cinayət əməlinin törədilməsi barədə cinayət işinə. Cinayət prosesal məcəllərinin 109 və 116-cı maddələrinə əsasən hakimə, hakimlərə kafi etiraz etmək hüquqlarınız var. Etiraz yoxdur. Təqsirləndirilən şəxs qalxsın, Xaçatıryan Vaqif Çerkezin. 28 oktyabr 1955-ci il tarixdə Azərbaycan Respublikası Xocalı keçmiş Əsgəran rayonunun Badala kəndində olmuşuq. Həmin kətdə daimi qeyd olmaqla yaşamışıq. Azərbaycan Respublikası vətəndaşısıq. Milliyyətçi erməni, evli, orta təhsil əvvələr məhkum olunmamış. Xankəndi şəhəri Aqrar Sənaye İdarəsində sürücü işləmiş. İşləməyin barəmizdə həbs qətimkan tədbiri seçilmiş. Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin penitensiar xidmətinin başı istintaq tədbirxanasında saxlanmasıdır. Anket məlumatı doğrudur mu? Ko inkarnik mekem sabrucan masin baron sarar haydarar. Hangi tayin bu yazdı ve çıktı? Burada yetkilerin de inşallah sabrı masin baron tadavur haydarar es tadaran. İş bu rastel ise tamamen zevk hamadani değil mi? Ve aydın demekler ama.